Son günlər ölkədə yenidən ciddi karantin rejiminin tətbiqi zəncirlərin qırılmasına səbəb oldu. Yəni koronavirusa yoluxma hallarında durğunluq müşahidə olundu və bəzi günlərdə hətta müsbət dinamikada əldə etdik. Bunu millət vəkili Məlahət İbrahim qızı deyir. Amma bununla yanaşı ölüm hallarında da artım var. Bunu mən hesab edirəm ki, biz təbii qəbulləməliyik, yəni nə mənada? Çünki bir neçə gün bundan qabaq bizim ölkədə birdən-birə xəstələnmələrin sayı çox nəzərə çarpacaq dərəcədə əvvəlki günlərdən çox kəskin artdı və sağalma ilə xəstələnmənin arasında da eləcə də çox kəskin artdı. Əgər biz apreldə, mayın əvvəllərində ilk 10 günlüyündə sağalanların sayı xəstələnmələrdən xeyli çox ölçüdə, amma tərsini gördük və ona görə də və bugün bu xəstələnmə sayının artımını müşahidə etdiyimiz dövrdə bu ağır xəstələrin şahidi olduq. Və ona görə də bu ağır və gecikmiş xəstələrin bilirsiniz ki, bəzi hallarda biz xəstələrin heç bir həkimə, sahə həkiminə, poliklinika, ambulatora müraciət etmədən evdə qalma hallarını da mətbuatdan oxuyuruq. Ona görə düşünürəm ki, ölüm halının bu son gündə, daha doğrusu dünənki 9 nəfərin ölümü, təbii ki, mən düşünürəm ki, əsas səbəb ondan ola bilər, onunla bağlı ola bilər və hesab edirəm ki, bu gün, qarşıdakı günlərdə də sərt karantin rejiminin tətbiqi bizim koronavirusla bağlı uğurlarımıza səbəb ola bilər. Yəni, daha doğrusu sağalma xəstələnmələrdən çox ola bilər. Millət vəkili sərt karantin rejimində fəaliyyətinə icazə verilən iş və xidmət sahələrinin rəhbərlərini məsuliyyətini artırmağa çağırdı. Çünki işə icazə verilən işçilər də çalışmalıdır, maksimum dərəcə kontakt az olsun. Və bu kontakt sosial məsafə, təbii ki, 2 metr məsafə, maska, sanitar qaydalara əməl olması və sosial, yenə də demək istəyərdim ki, sosial hərəkətliyin necə dəyərlər məhdudlaşdırılması. Millət vəkili deyir ki, Azərbaycan koronavirusa qarşı ən yaxşı mübarizə proqramı tətbiq etsə də, insanlar buna adekvat yanaşmasa, yəni məsuliyyətsiz davranış sərgiləsə, burada uğur haqqında danışmaq düzgün olmaz. Mayın sonunda o Ramazan bayramındakı o 8 günlük tətildə karantinin tətbiq olunmaması, daha doğrusu 8 günlük tətildə insanlar tam özünü azad hiss etdi. İnsanlar bütün ölkənin hər yerinə necə deyirlər, heç, sanki dünyada və Azərbaycanda elə bir xəstəlik, daha doğrusu xəstəlik də deməzdim, təhlükə, kürəsəl təhlükəni saymamazlıqdan, görməzlikdən gəlirlər və ona görə bilirsiniz ki, əsasən də mayın sonundan, iyunun əvvəlindən bu artım çox necə deyirlər, özünü müşahidə etdi. Bu özü bir daha göstərir ki, yəni biz sosial hərəkətliliyi minimuma indirməliyiz. O ki, qaldı sərt karantin rejiminin nə qədər davam edəcəyinə, millət vəkili bunun üçün dünyada uğur əldə edən ölkələrin təcrübəsinə əsaslanmağı məsləhət gördü. Əsas göstərici odur ki, sağalma bu xəstəlikdən sağalanların sayı, yeni xəstəliyə tutulanların sayından xeyli, yəni 1, 2, 3 sayda yox, ən azı 3-də 1 qədər, 3-də 2 qədər çox olanda artıq bu karantin qaydalarının yumuşalmasına, daha doğrusu yumuşaldıcı qaydaların tətbiqini başlamış eləyirlər o ölkələrdə. Hesab edirəm ki, bizdə də hələ ki, çox təəssüf ki, biz gündəlik statistikə baxanda görürük ki, hələ də xəstələnmələrin sayı, necə deyirlər, sağalanlardan çoxdur. Ona görə biz hələ karantin rejiminin belə yaxın günlərdə ləğv olunması və ya yumuşaldılması haqqında düşünməməliyik. Həftə sonunu yenə də düşünürəm ki, mütləq də həftə sonunun sərt, yəni tamamilə evdən küçəyə çıxmamaq qadağası tətbiq olunmalıdır. Onu da qeyd edək ki, Türkiyə koronavirusla mübarizə çərçivəsində Azərbaycana yardım edib. Qardaş ölkədən 30 ədəd süni tənəffüs aparatı, 55 min ədəd kombinzon, 50 min ədəd N95 maskası, 100 min ədəd cərrahi maska, 5 min tibbi eynək, 200 min əlcək və virusun müalicəsində istifadə olunan 40 min qutu müxtəlif dərman preparatı göndərilib.